Lənkəranda isə antisanitar şəraitdə fəaliyyət göstərən toyuq emalı sexi aşkarlanıb. Qida Təhlükəsi Agentliyinin əməkdaşları şikayət əsasında şəhərin Köroğlu küçəsində fəaliyyət göstərən bazarda fiziki şəxs Elşən Hüseynova məxsus sexdə plandan kənar yoxlama keçirib. Baxış zamanı sexin qida təhlükəsi qeydiyyatına alınmadığı, baytarlıq sanitariya və sanitariya gigiyena normalarının tələblərinin pozulduğu, temperatur rejiminə əməl edilmədiyi, etiketlənmə aparılmadan və baytarlıq sanitariya ekspertizası keçirilmədən məhsulların satışının həyata keçirildiyi və digər nöqsanlar aşkarlanıb müəssisənin fəaliyyəti dayandırılıb.